Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Gözün görmə, heyvanlar anı bilə, pişiklər anı burada. Piş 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 piş. Piş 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 piş. İlan, çıçan, nə bilim, anakonda, qaban, fərqi yoxdur, nə gəlir gəlsin, gəlin. Gəl bilə. Kimdir məni yemək istəyən? Hardan məni nə yemək istəyir? Gəl bilə. Gəl bilə. Gəl bilə. Qoy bilə, qırdım ala haramsa. Ala ilan ölüsü hardadır? Mən ilan ölüsü yemək istəyirəm. İlan ölüsü. Aa, ilan dərisini götür özümüzə kaşlok cəldərik. Davay, araşdır görüm balığı da. Balığı da araşdırmaq lazımdır. Nənə kimi septemi gözləyirdi da hamısı. Hamısı septemi gözləyirdi bilək. Balıq nədir bilmirlər bunlar. Mən başa düşürəm, hələ ki noob şeyəm. Prosta mən burada nəsə öldürmək istəyirəm öz əlimlə. Elə bir-birinə qırdırmaq maraqlıdır, amma öz əlinlə öldürmək daha maraqlıdır. Oh, bu nə də? Bu nə də? Qızıldır, kvadratdır, nədir bu? iPhone-dur. Deyəsən, belə nəsə qəribə bir daş tapdıq. Qiymətli daş. Uy, bülə. Yəni ona baxın. Bir dənə onun yekəliyinə baxın siz. Ondan bilirsiniz neçədən kaşlok çıxar? Uşaqla kəşfiyyətə çıxanda bizə daha çox xal verir. Ümumiyyətlə deyəsən elə ancaq uşaqla verir. Hə, bir dənə boğraşın birini belimizə aldıq, aparırıq gəzdirməyə. Arada bu da gəzməlidir. Deməli, gördüyünüz kimi bu balaca oğraşı belimizə daşıyanda bizə xal gəlir. Daşımayanda gəlmir. Bizim meymun nə cındırdı? Buna bax, uşaq da istəyir, uşağa vermir. Öz yer uşağa vermir, ana. Yazıq. Bu da granitdir. Granitdən çapacaq düzəltmək olur. Çapacaq deyə nədir? Ət soymaq üçün, heyvan soymaq üçün. Məsələn, heyvan soymaq üçün birinci heyvanları öldürməyi öyrənmək lazımdır. Heyvanları öldürməyi öyrənmək üçün də biraz xal toplamalıyıq. Xal toplamaq üçün də bu yetimçəni belimizdə gəzdiririk heç bir şey. Gəl bir dənə bu daşı götürək, bu nədir belə? Nədir bu daşın içindəki? Nədir bu? Bu niyə yanır? İylə görüm. Nədir bu? Göt görüm. Oy bilə. Oy bilə, krokodil. Krokodil, yadınıza da bu yer. Ağzına barmağıma krokodil. Ox, əla. Əla. Əla, düz krokodilin ağzı tərəf. Meymun burada çıxmaq istəmir düz əməlli qayalığa. Və hər yerdə də krokodil. Buna bax, buna. Cındır meymun, cındır meymun. Kəşf elə görmə amıq bunu. Bəh. Meteorit. Radiasiya effekti var. Pərəngin əlinə düşdüm. Çubuğumu itirdim. Ay bilə, bu nə həyatdır? Qanım axır. Özüm qarın ağrısına düşmüşəm. Çubuğumu itirdim. Pələng köcüm elədi. Belimdə balaca var. Nə qayrım əmən? Bu nə yaşayışdır? Vabşın, bu qədəm neyron açdıq. 7 nöqtə saxlaya bilirik. Bunu saxlayaq, bunları saxlayaq. Bu lazım olar bizə. Bir də burada 3-ünü saxlamalıyıq. Məncə belə bəsdir. Nəsli dəyişirik. Dəyişirik. Deməli, beləliklə bizim ilk nəsli dəyişdik, çevirdik. Artıq balaca bəbişlər böyüdü. Yaşlı qocalar isə rəhmətə getdi. Də öldülər də, qocaldılar, öldülər, onsuz da qocaydılar. Görürsünüz, cavanlar böyüdü. Zırt pırt. İndi əsas o da dua eləyək ki, bizdə cütlüklər əmələ gəlsinlər. Yəni, bacı qardaş falan, nə bilim, 5 erkək bir dişi olmasın da yəni. Və arada bizim meymunlar təsadüfi şəkildə mutasiya olunmuş genlər əldə edir. Məsələn, belə. Məsəl üçün, artıq növbəti nəsillə bu artacaq.
Getdi, bizə uşaq lazımdır. Davay, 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 təcili, təcili, davay, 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 tez, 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 tez. Getdik, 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 uşaq lazımdır. Davay, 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 davay. Necəsə möcüzəvi şəkildə elə oldu ki, cüslüklər tam uyğun oldu və yenə də bizim 6 dənə meymun balamız var. Yəni 6 dənə nöqtə saxlaya bilərik. Bu çox möhtəşəm nəticədir. Çox super bir şeydir. Çünki bu hər dəqiqə olmur. Ooo, yuxarıda ölmüş meymun var. Gəlin onu ziyarət edək. Bu şeydir də, deyəsən lap birinci meymundur. Quşun əlindən ölən meymun. Hə? Gəlin onu ziyarət edək. Oy, quş öldürdü hala. Quşa bax bilə, cındır quş. Mən bura çıxmışam şey eləməyə. Ölü meymunu ziyarət eləməyə gəldi xiyar iki daşın arasında mən şey elədi, yaraladı. Ay bilə, bura at, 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 at lazım deyil, at lazım deyil. Bu nə də, bu nə başlanğıcdır hala. Başlayan kimi zəhərləndim. Cırıq-cırıq elədilər buna, qolumun altından su düşdü. Su düşdü nə, qan tökülüb. Yox. Bla! Yox! Yox! Bla! Belə baxanda qoca meymun idi, çox da vecimizə. Gəl abala, gəl, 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 gəl sənə qurban gəl. Gəl xalanın qucağına, xaladı mı gözlə? Yox, gəl dayının qucağına gəl. Gəl ha meymuncuq, gəl. Gəl, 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 uy, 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 hala qorxmusam, bilirəm, başa düşürəm, gəl. Ölü meymun indi hardadır, gedək onun ölüsünü ziyarət ölüsünü ziyarət edək. Bu arada uşaqla səyahət eləmək heç xeyir eləmir də, yəni bütün enerjimizi alav aparır, meymun çox yavaş olur. Məntiq belədir də, uşaqla bir yerdə olanda XP xal ala bilirsən. Amma uşaq olmayanda daha funksional olursan da, indi uşaqları qorumaq lazım olur. Ona məcbur elə hərəkət eləməlisən ki, məsəl üçün, heyvanlarla zadla döyüşə girməməlisən. Çünki hələ təcrübəsizlikdə və heyvanlarla döyüşdə. Buralara zada istəyərdim yuvamızı köçürək. Çünki Afrika, çünki... Əslində Afrikadayıq elə. Buralara köçürmək istəyirəm, bilirsiniz niyə? Çünki yaxındır da, yəni... Yaxın bir yerə, çünki biz artıq dəfələrlə eyni yerə qayıdırıq, bizə oraları tanıyırıq da. Amma buralara zada bir yerə köçürsək. Bari bləd, yığışın bləd, buramınız, davay, davay. Getdik bləd. Getdik. Qərara gəldik ki, bratvanı yığaq, var yoxu, bütün var yoxu yığaq, gedək təzə evə köçək. Buna baxın, talpa ilə gedirik hamımız. Qocalar, cavanlar, hamı. Burası da belə bir nüans var, bilək. Bunlarla mən bu boyda yolun ətər gedəcəm. Ancaq ağaclıqla getmək lazımdır da. Yəni, aşağıda o qədəm heyvan var, o qədəm ilan var, nə bilim, o qədəm pantera, mantera, zircibil var ki, düz o başa kimi getməliyik. Gedək. Gedək bilək, gedək, gedək, gedək. Getdi bilə, bratva, kayf verir, buna bax. Arxamıza bir talpa meymun gəlir. Dostlarımla razborkaya gedəndə. Belə baxanda talpa ilə gedirik. Yəni, gördüyü nəsə dviş-miviş var. Bizə kimsə xox gəlir. Talpa ilə üstümüzə... Üstünüzə... Üstlərinə... Aha, görsünüz qaban var orada. Buna, buna, bunlara, bunlara bax. Bunlara bax, bunlara bax. Oy, bülə. Aha. Pox vəziyyətdəyik, bəylər, pox vəziyyətdəyik, çıxın hamınız. Bu nədir? Toparlı şəkildə bilət qovun hamısını. Qov bilət o pişiyi. Rədd olsun, geçsin bilə. Şov bilə. Qırıl bülər!
Kırıl buradan. Bla ne elədiysa şir de bizden korktu. Pələng de şirli nədir? Getdi ya, gəlin gəlin. Şo, bu da bizim məskanımız. Gəldi çatdıq. Gəlin, hə, tökülüşün, yeni evinizə xoş gəlmisiniz.